Salam, hər vaxtınız xeyir olsun. Bütün tələbələr, bütün traderlər buradan salamlayıram. Bugün oktyabr ayının 1-ci üçün sizə texnikanızı nəzərə çatdıracağım. İlk öncə fundamental xəbərlərdən bir neçəsini nəzərə çatdırmaq istəyirəm. Yəni, bugün saat 13:00-da çıxan PMI, yəni Avropaya güclü təsir göstərəcək. Yəni, bunu diqqətlə izləmək lazımdır. Sonra İngiltərədə çıxan xəbərlər 13:30-da deyək ki, money supply 4-dür, yəni ki, pul aqreqatları, pul təchizatı, yəni bu çox vacib xəbərdir, bunu izləmək lazımdır. Eyni zamanda isə deyək ki, consumer kreditlər də İngiltərədə çıxan xəbərlər, yəni funt dollar cütlüyünə təsir göstərəcək. Sonra isə deyək ki, Eurozonada çıxan unemployment, yəni bu da euro dollar cütlüyünə təsir göstərəcək, yəni ehtiyatlı olmaq lazımdır burada. Bu təbii ki, bugün birinci gün olmasına baxmayaraq, yəni birinci günlər ümumiyyətlə bazarda sakitçilik olan, yəni çox çətin gündür. Həm də ki, çətin gün strategiyası əsasında yerli saatdan saat 8-də, 7-8-də bay əməliyyatlarına siqnal olmalıdır. Yəni, çünki keçən həftə 5 gün olaraq ümumi tendensiya aşağı idi. Yəni, bugün yuxarı qalxma ehtimalları var. Yəni, günün ən sonunda 19:00-da Amerikada çıxan xəbərlərdir, ICM-dir, sonra da construction spending-dir. Yəni, bunları diqqətlə izləmək lazımdır. Keçək euro-dollar cütlüyə gördüyünüz kimi, ümumiyyətlə, hal-hazırda euro-dollar cütlüylə söhbət gedir. Burada ümumi tendensiya aşağıdır. Yəni, bugün gözləmək lazımdır ki, müqavimət xətti, hal-hazırdakı müqavimət xətti, yəni birinci müqavimət xətti 1.2859 ola bilər. Yəni, ümumiyyətlə, belə baxanda, bunun əsasən, yəni İçimov sisteminə əsasən yuxarıda göl yaranıb, yəni ki, bu gölə yaxınlaşa bilər. Bu da 1.2894 ola bilər. Əks istiqamətdə isə 1.2803 aşağı kəsərsə, yeni aşağı doğru hərəkət edir. Gördüyünüz kimi, ev osillyatorda hal-hazırda yaşıl çöplər, sıfırdan aşağıda yaşıl çöplər yaranır. Təbii ki, bu yaşıl çöplərin həcmi kiçildikcə sıfıra yaxınlaşarsa, təbii ki, bay əməldə siqnal daha da güclü olur. Keçək funt dollar cütlüyündən. Yəni, hal-hazırda gördüyünüz kimi, funt dollar cütlüyündə də qiymət yuxarı doğru hərəkət edir. Yəni, burada təbii ki, özünə yer eləməsi yuxarı doğru korreksiyaları yerinə yetirmək istəyir. Yəni, bu da birinci müqavimət xətti 1.6196, yəni Fibonacci sisteminin 90-cı nöqtəsinə düşür. Əks istiqamətdə isə 1.6107-ni aşağı kəsərsə, təbii ki, 1.6044-ə dəyəcək. Hal-hazırda yəni gördüyünüz kimi, yuxarıda İçimov buludunun deyək ki, yuxarı sərhədinə yaxınlaşmaq istəyir. Bu da 1.6196 ola bilər. Və eyni zamanda da gördüyünüz kimi, ev osillyatorunda, yəni yaşıl çöplər yaranıb. Təbii ki, bir də qeyd etmək istəyirəm ki, yaşıl çöplərin həcmi azaldıqca sıfıra doğru yaxınlaşarsa, bay əməldə güclü siqnal ola bilər. Keçək növbəti qrafikə. Növbəti grafikləri gördüyünüz kimi, bu euro-dollar, üzr istəyirəm, yəni dollar-frank cütlüyündən söhbət gedir. Yəni, burada gördüyünüz kimi, dollar-frank cütlüyündə aşağıda İçimov sistemində göl yaranıb, yəni işarə ilə qoymuşam da. Bu da ən azından gəlib həmin gönə qona bilər. Yəni, bu da deyək ki, birinci support xətti 0.9377 ola bilər. Təbii ki, bu təcrübələr göstərir ki, buna qədər yaxınlaşa bilər. Eyni zamanda, deyək ki, əgər bunu aşağı kəsərsə, təbii ki, yəni birinci dəstək xəttidir bu. Yəni, ikinci dəstək xətti 0.9334-dür. Yuxarı istiqamətlənməsi isə bugün müqavimət xəttinin, yəni güclü müqavimət xətti 0.9438-i yuxarı kəsərsə, yenidən yuxarı doğru hərəkət edə bilər. Keçək növbəti qrafikə. Növbəti grafikdə gördüyünüz kimi, söhbət burada qızıldan gedir. Hal-hazırda İçimov bloğunun içindədir. Yəni, yuxarı sərhədini kəsərsə, bu da Fibonacci sistemini 61.8-in yuxarı kəsərsə, yenidən yuxarı doğru 1783.35-ə dəyəcək. Əks istiqamətdə isə birinci dəstək xətti 1757.99-dur. Keçək neftə. Neftə gördüyünüz kimi, ümumi tendensiya, yəni yuxarı qalxmaq istəyir, yəni meyillilik var burada. Burada da Fibonacci sisteminin 50-ci nöqtəsindən aşağıda yerləşir. Təbii ki, bunu yuxarı kəsərsə, 92.66, 93.20 dəyəcək. Əks istiqamətdə isə birinci müqavimət xətti 90.59-dur. Burada gördüyünüz kimi, ev osillyatorunda, yəni ümumiyyətlə bu qrafiklər bir saatlı zaman itibarla söhbət gedir. Hələ ki, qırmızı çöplərdir. Ümumiyyətlə, keçək əsas məsələyə, yəni yenidən euro-dollara baxaq, yəni texniki analizin əsasında burada gördüyünüz kimi,
Bu sistem əsasında, bu strategiya əsasında stoxastiklə moving average-in sintezində, yəni ki, bu çox gözəl strategiyadır. Ümumiyyətlə, strategiya bir çox traderlər ümumiyyətlə strategiya anlamına hələ də yaxın deyirlər. Yəni ki, strategiyalar ümumiyyətlə haqqında məlumat çox toplamaq lazımdır. Təbii ki, belə baxanda bir çox strategiyalar özlərini doğrulada bilməz. Təbii bu ümumiyyətlə həyatda 100% heç nə yoxdur. Sadəcə olaraq bu strategiyalar əsasında biz keçmişə əsasən təcrübə əsasında yəni göstərir ki, həqiqətən bu strategiya özünü doğruldur. Yəni diqqətlə fikir verək. Son həftənin 5 siqnalına fikir verək. Gördüyünüz kimi yəni işarə eləmişəm burada bu siqnalları. Yəni ən kiçik siqnalda 25 punkt, ən böyük siqnalda isə 100 punkt gəlir bizə verir. Yəni bugün də hal-hazırda bir saatlı zaman intervalında K öz qrafikində D xəttini 15-dən aşağı yuxarı kəsmək istəyir. Təbii ki, bu 15-dən yuxarı hər ikisinin istiqamətləri yəni yuxarı doğru olarsa, eyni zamanda qiymət cədvəlində moving average deyək ki, qırmızı göy xətti aşağıdan yuxarı kəsərsə, yəni siqnallar üst-üstə düşərsə, bay əməklərdən yenidən siqnal olacaq. Diqqətinizə görə çox sağ olun.